Salam uşaqlar, yenə yazmışsınız ki, ayarları göstər. Bu ayar elə də fərqlənmir o biz ayarlardan. Yəni motor olsun, ondan sonra burada periodatikinin iki slavarda da görürsünüz. Burada da heç elə bir fərq yoxdur. Əsas biraz bir balaca fərq var, onu da tapmışam. O da ki burdadır, bu ayarlardadır, podveskanın ayarlarındadır. Bir təkərləri qırağa çıxardırsınız. Bir də ki burada elə bir ki 1 mm söhbəti vardı. Onları biraz arxaya yuxarı elin düzələcək. İndi klip də seçmişəm. İndi görəsiniz necə alınıb. Bu ayarlarla çəkilən klip budur uşaqlar. Yəni elədim sırf bu ayarlar üçün. Buyurun baxın.